Salam vaxtınız xeyir olsun. Reyalda intervyu vaxtı sinnəmərəm Kamil Eldaroğlu. Reyal intervyuda bu dəfə biz işğaldan azad olunmuş ərazilərdə əkin sahələrinin bərpası və bu istiqamətdə hansı işlərə start verilib e, məsələsi ilə bağlı müzakirələr aparacağıq. Qonağım isə Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdaws Əfkerzadı. Firdaws mə'əm hər vaxtınız xeyir olsun. Hoş gördük, gördük təşəkkür. E, Firdaws mə'əm artıq biz illərdir işğalda olan torpaqlarımızın həsrətindədik və nəhayət bu həsrətə son qoyuldu. Amma bütün bunlara rəğmən bu ərazilərdə əkin sahələrimiz var və bu əkin sahələrinin bərpası, eyni zamanda burada ə, belə deyək, kənd təsərrüfatı məhsullarının əkilməsi, bu istiqamətdə hansı işlərin görülməsi əsas gündəmdədir. Ə, bildiyiniz kimi hələ mən sizə deyim ki, bizim ə, Qarabağdakı zəfərimizin ərəfəsində belə dana prezident səsləndirdi ki, ərazilərdə kənd təsərrüfatının bərpasından bağlı işlər başlanılmalıdır. E, artıq ötən ildən etibarən bu planlaşdırma işlərinə başlanılıb. Burada e, kənd təsərrüfatının bərpası və inkişafı məsələləri e, çoxtərəfli bir məsələdir. E, bu yalnız hətta deyim kənd təsərrüfatı nazirliyi məsələsində deyil təkcə, çünki orada torpaqların uçotu məsələsi var, torpaq islahatının aparılması məsələləri var. Belə qlobal məsələlərdən tutmuş, də orada suvarma sistemlərinin bərpası məsələlərini tutmuş. Eyni zamanda təbii ki, orada konkret sahələr üzrə əkin bitini işlərin aparılması üçün ehtiyazların planlaşdırılması, <coughs> heyvandarlı fermaların bərpası üçün planlaşdırmanın aparılması. Bununla bağlı bir kompleks planlaşdırma apardılar. Yəni bu gün qiymətləndirmə aparıb çurdu konkret torpaqların o qoydiyalar üzrə sahələrinə qədərdi. Yəni əkin olacaq yərlər Örüşotluq olacaq yerlər, biçənək olan yerlər nə qədərdir? Bunlar müəyyənləşdirilir ki, sonra orada torpaq islahı aparlanda e, orada müəyyən edilirsən ki, insanların mülkiyyətinə veriləcək yerlər, dövlətdə və bələdiyyədə qalacaq yerlər hansıdır. Bununla bağlı belə geniş şahatərliklər aparılır. Həm də bilirsiniz ki, orada o region baxmayaraq ki, bizim su heyətdarımız indi bilirik, orada çoxlu yaxşı su heyətdarımız var. Amma zamanında keçmiş Sovetlər dövrünün statistikası budur ki, ərazidə cəmisi ə ümmi kənsar vətənhsahələrinin 1/10-u qədər suvarılırdı. Böyük əsərə dəyməy idi. Deməli orada yeni bir yanaşma möhnəşməliydi ki, su resursu çoxdu, amma orada suvarılan ərazilər zamanında az olub, indi orada suvarma sistemlərinin qurulması kimi məsələlər planlaşdırılmalıdır. Bə belə qlobal məsələlərə yanaşı konkret olaraq əkin-bütün üçün təchizat planlaması da Azərbaycan naziri tərəfindən tam olaraq aparılıb başa çatdırılıb. Yəni artıq nə zaman ki torpaqlarımız orada minalardan təmizləndi, Mənardan təmizləndikcə, orada əkin üçün lazım olan texnikalar artıq hazırdır, təchizat planlaşdırılıb, ıı, lazım olan sahələrdə toxum mehtəzləri planlaşdırılıb, gübrələr, pestisidlər planlaşdırılıb. Şi, artıq ərazilərimiz işqaldan təmizləndikcə, bu proseslərdən ötürü lazım olan təchizatın planlanması artıq bu başa çatır. Deməli, təchizatı var, <laughs> sadəcə ək biçərmək qalır. Demək olar ki, artıq o mərhələyə qədər çatdırmış. Yəni həm biz qlobal olaraq bu regionun kənsarv adında islahatlar, torba islahatının ümminçavının planlaması gedir qlobal məsələlər, amma bu tipdə konkret məsələlər üzrə artıq bu cür təhsisat planlaması məsələləri isə artıq başa çatdırılıb. E, siz demiş, yəni addım-addım təmizlənən kimi proses başlayacaq. Ə, ümumiyyətlə işğaldan azad olunan ərazilərin eyni zamanda torpaqlarının məhsuldarlığı da əsas faktorlardan biridir. Bax bu torpaqlarda daha çox biz hansı məhsulları əksək Hı -hı. eyni zamanda e, məhsulun bolluğuna Hı -hı. artımına səbəb ola bilər. Ə, ümumiyyətlə məhsuldarlığı ilə bağlı deyim sizə ki, Qarabağ torpaqları tarixən ə, həm də ona görə başı bəl olub ki, doğrudan da Azərbaycanın regionun çox məhsullar bir əraziləridir. Məsələn Bizim son 30 ildə özümüzdə olan işgala məruz qalmış ərazilərimiz ki var ətrafda Tərtər, Ağdam. Demək olar ki ən yaxşı məhsuldarlıq göstəricilərini oradan alırsan. Bərdə hansı yolla Qarağəhənan ətrafına gedir. Həqiqətən də bizim ən yaxşı məhsuldar torpaqlarımızdır o ərazilər. Ocaq qaldı ümumən orada ıı, yalnız torpağın özü əkin üçün təsir keyfətli. Məddət təbiət özü çox rəngarəngdir. Bilirsiniz ki orda soğlu yaylaq sahələri var heyvandarlığın inkişafı üçün təbiət gözəldir deyək ki arıcılıq üçün və sər üçün belə ümumən orada bu regionda daha çox kənd sərfatının heyvandarlıq ağırlıqlı inkişafı gözlənilir çünki dediyimiz kimi bizim ən yaxşı yaylaq sahələri ordadır ki xalbəcər, Laçın, Qovad ərazilərində amma buna baxmayaraq elə digər tərəfdən Ağdərə, Ağdam, Füzuli cəbrayıl rayonları da düzəngək yerlərdə olsa da böyük yem bazası hesabına orada da böyük sayda heyvandarlıq sürüsünün yarlanacağını proqnozlaşdırırıq. Bu nöqteyi-nəzərdən yəni o ərazilərimiz daha çox heyvandarlıq yönümlü məhsulların təchizatında mühüm rol oynayacaq və təbii ki, buna uyğun olaraq orada əkin sahəsinin strukturunda da taxıl, yem məhsulları üstünü təşkil edəcək və beləliklə biz bu region bizim ərzaq təhlükəsizliyimizdə rol oynayacaq ət və süd üzrə və bir də taxıl məhsulları üzrə də ərzaq təhlükəsizliyi baxımından rol oynayacaq. Digər bir istiqamət kimi isə ə, ixrac yönümlü məhsullar üçün isə istiqamətlər belədir burada. Deməli ənənəvi olaraq orada Ağdərə, Cəbrail, Füzuli, Ağdam, Zəngilan rayonlarında üzümçülük sahələrinin ənənəsi var. Üzümçülük sahələri bərpa olunub, üzümçülük şərabçılıq sahələri inkişaf etdiriləndə ixrac yönündən olan bu sahə kimi inkişaf eləyəcək. Ağdam Füzuli-də pambıqsızq sahələri indi də bizim işğalda olunmayan o rayonların ərazilərində varid az miqdarda. İndi bu ərazi azad olunduqdan sonra orada pambıqsızlıq da bəz genişləndiriləcək. Bu da hansı ki bizim ixrac yönümlü məhsulumuzdur. O o sahələr Azərbaycan pambıqsızlığı sahəsi ixrac yönümlü sahəm genişlənəcək. E, o re regionun bütün əraziləri üçün baramıcılıq e, hər yerdə ənənəsi var. İnkişaf elətdirib ya barava və ipək məhsulları e, ixrac yönümlü məhsullara e, müsbət təsir edəcək. Və bir də orada tütün, Laçın, Quba adlı zəngilan rayonlarında tütünçülük yenə də bizim həm də ixrac yönümlü məhsulumuzdur. Tütünçülük ənənəsi yəni, bərpa olunacaq. Bu da ölkə üzrə xüsusiyyəti yaxşı olan bir rəqəm gözlənilir orada tütünçülükdə. Və bir də bu region üçün yeni bir trend olacaq ki, Aha. bu regionda intensiv meyvə bağlarının salınması təcrübəsi olacaq. Bu artıq son 30 il ərzində Azərbaycan kənd təsərrüfatının dəg-dən reallıqlardan irəli gələn struktur dəyişikliyinin yeni reallıqlarıdır ki, bizim e, bu regionlarımız e, Azərbaycanın ən yaxşı e, üstünlüyünü təşkil edən məhsullardan olan xurma və nar məhsulları üzrə, bu məhsul üzrə, meyvələr üzrə yeni plantasiyaların salınacaq trendini gözləyirik yolda. E, siz burada maraqlı məqamlara toxundunuz. Xüsusilə də ərzaq təhlükəsizliyi eyni zamanda ixrac yönümlü məhsullarla Aha. bağlı məsələyə toxundunuz. Mən sual verəciyim siz mənə e, ha, belə deyək, qabaqladınız. E, hətta belə deyim döyüşlər hədəfində biz Zəngilanə qədər ə, çəkiliş üçün getmişdik və B orada ə, yol boyu biz həmin o xurma bağlarına, eyni zamanda nar bağlarına B ə, rast gəlirdik. Təbii ki, düşmən artıq belə deyək, həmin torpağımızdan bəhrələnməyə çalışırdı. Yəqin ki, bunun geniş forması artıq ə, tərəfinizdən həmin ərazilərdə həyata keçiriləcək. Əslində mən sizə deyim ki, bizim o gördüyümüz o ə, ə, təcrübələr əslində Aha. elə rayonlar işğal olunmanda da həyətiyani sahələrində, məsələn, mən özüm o rayonlardanam. Orada Aha. bizim həyətimizdə olan ə, narlar, o gözəl narları ki, biz onu gülöyəçi narı deyirdik. Bəli. Bizim həyətimizdə bir təqribən 50 50 dənə nar ağacı var idi. İndi bizim bir dostumuz var Göyçaylı, onun oğlu orada xidmət eləyir Qubadlıda, Zəngilib atasında. Burada gördüyüm narlar Göyçayda da belə yoxdur. Belə bir ev təsərrüfatları, həyətanlar sahəsində bu həmişə olub-xurma da, nar da. Bizim gördüyümüz də odur. Amma Biri 30-ilərlə ərzində bizim Kənçarofatındakı müstəqil respublika olandan sonra e, o rayonların işğal edilə o dövrə düşdü. Bizim artıq öz müstəqil Kənçarofat iqtisadımızın strukturu olanda bizim nəyə daha çox nələr üzrə ixtisaslaşacağıq, bu artıq bazar bizə aydınlaşdırdı bunu. Məlum olduğu kimi bu gün bizim e, ən yaxşı ixtisaslaşacağımız Kənçarofatın məsulurlarından biri də meyvə məhsullarıdır. Təbii ki, həm də ixrac yönümlüdür. İxrac yönümlü, amma çünki o rayonlarda da ona görə kütləvi deyildi ki, Sovet dövründə kolxoz planlaması vardı. Deyə hesablanmışdı ki, Qubadlı zəngilan üzümçülük, baramancılıq və tütünçülükdür və heyvandarlıq təsərlidir. Amma bindar... bazar bazarın çağırışları isə artıq o imkanları yaradır ki, insanlar orada intensiv o bağların, meyvə bağlarının təşkil salıb daha yaxşı gəlir əld etmək imkanları olacaq. Yəni bu bazarın reallıqlarıdır. Bu da sizin demiş, yəni Bu ərazilərdə bir yeni trend də bu olacaq ki, çox sərfəli meyvə məhsullarından ibarət yeni meyvə plantasiyaları salınacaq o rayonlarda. Həm də ora dağətəyi zonalardır. Çox xüsusi suvarma tələbatı yox. Bəzən elə belə ola bilər ki, orada demək oç yarım dəmək şəraitində də, yəni o təbii nəmli şəraitində də bəzi meyvələr və üzüm sahələrini orada təşviqətmək olacaq. Fidoz mənim əsas məsələlərə toxunduq hardasa. Amma Digər bir əsas məsələ var. İstədim buna da bir aydınlıq gətirəm. Məsələn, şu həmin ərazilərdə bizim o işğaldan azad olunan ərazilərimizin hər biri qarışıb, mümbitdir, hər biri qarışıb, bəhrəlidir. Mə. Amma biz bərpa işlərinə eyni zamanda orada bir Açıq işlərini artıq nə vaxtdan başlayacağıq? Ümumilikdə bununla bağlı hansısa bir qarşınızda e, belə də bir proqram varmı ki, məsəl üçün ilk olaraq bu rayondan başlayacağıq. Bu rayonda bu işləri görəcəyik yoxsa hər tərəfli şəkildə başlayacaq? Elədirsə bununla bağlı sonuncu ə, cənab prezidentin rəhbərliyi ilə keçirilən müsahibədə də ağa rəhbər orada dedi ki, məsələn, ki, bəli bu minaların təmizlənməsindən asılıdır. Mineral təmizləndikcən o məhsullaşma prosesi daha çox müəyyən qədər vaxt aparacaq. Deyək, daha bir il sonra, 2 sonra dövlət orda inzibati dairətmə sistemlərini qurur, hal-hazırda dövlət orda infrastruktur yaradır, yolları, işıq xətlərini, qaz və digər qamlı sistemləri qurur. O tamamlanınca artıq gələcək məhsullaşma mərhələsi. Hı -hı. Təbii ki, real olaraq insanlar bu mərhələdə başlayacaqlar. Hər tərəfli fermalarda bərpə olunacaq insanların ə, torpaq paylarının təmin olunması üçün islahat aparılacaq. Bu arzuluq belədir. Amma eyni zamanda bizim torpaqlar bərpa acil azad olunursa, minadan təmizlənirsə, müəyyən bir formada, məsələn, bizim dövlətin öz xətti ilə, cansız ki, bizim agroservis xidmətimiz var, onun vasitəsilə o torpaqlarımız bizim resurslarımızdır, bizim ərzaq balansımıza xidmət edir. Həm minalardan təmizlənmə, həm tədrici bərpa prosesləri məşğullaşma ilə parallel aparılacaq. Yəni artıq minadan təmizlənib orada imkan var. Ona görə də Ağrı servis xətti ilə burda əkin prosestləri aparılacaq ki, bizim ərzaq təhlükəsizliyimiz, ərzaq təminatımız üçün bu torbalardan artıq istifadə eləyə və ya hətta salınmış bağlar varsa, onların hamısı Kənçirvad Nazirliyi Nadirə qurumları tərəfindən xidmət göstəriləcək ki, o, o qalan bağlar yenə də davam etdirilsin. Yəni bunlar hamısı paralel formada gedəcək. Yəni oturub orada bir məna gözləmədi ki, məscunlaşma 2-3 ilə başa çatacaq. Yəni mərhələlərlə şəklə işləyəcək. Bəli, hamısını ardıcıl olacaq, amma daha çevik olmaq. Firdaws mənim burada bir e, maraqlı məqam da var. Mən az öncə də qeyd elədim. Biz hansı ki, işğaldan azad olunmuş ərazilərdə çəkiliş üçün gedərkən biz bunu yol boyu müşahidə edirdik, görürdük. E, burada məsələlərdən biri də ondan ibarət ki, Azərbaycanın e, hansı ki, bir 30 il bundan əvvəl bizim salınmış bağlarımız, sahələrimiz düşmən tərəfindən tamamilə məhv edilmişdi. Üzüm bəli, sahələrini gördüyünüz yol bəli, kənarında tamamilə e, qurudulub, baxımsızlıqdan artıq onlar yoxa çıxıbdı həmin sahələr. Və həmin sahələrin bərpası istiqamətində, hansı ki, köhnə sahələri deyirəm, bəli, artıq bəli. biz bilirik ki, bu ərazidə bizim məsələn 100 hektar üzüm sahəmiz olub və bu məhsullarlaq ilə zamanında biz bəli. bunu bilmişik amma 30 il ərzində istifadə olunmayıb. Həmin üzüm sahələri tamamilə sıradan çıxıb, yox olub. Mim. Amma ə, həmin yerdə biz yenidən üzüm sahələrini əkib, üzüm olmasın, digər ə, sahələr olsun. Yenidən onların Mim. istifadəsi ilə ə, hansısa istiqamətdə məşğul ola bilərikmi? Bilirsinizmi, bununla bağlı təbii ki, dövlətin əlinə təşkil qalətləri var da. Biz bu yaxınlarda bilirsiniz ki, ə, subsidiya şurası, hökumətin subsidiya şurası yeni qərar qəbul elədi ki, harda ki, yeni meyvə bağlarının salınmasına nar, fındıq, zeytun və bir də sitrus meyvələrinin salınmasına hər hektarına 4000-dən 9000-ə qədər bir dəfəlik qrantlar ayrılması barədə qərar qəbul olunub. Yəni dövlətin əlində belə alətlər var. Dövlət o zonada da bəyənəcək ki, məsəl üçün bizim tutaq ki, azad olmuş ərazilərimizdə üzüm bağlarının salınmasında bu təşviqi, bu dəstəyi verəcək. Nar bağının salınmasında bu dəstəyi, xüsusilə bunlara bağından, fındıq bağlarına, xurma bağlarına indi də bu dəstək artıq bəyan olunub. Ə, amma ə, bilirsiniz ki bu özəl sektor, yəni orada da gözlənən budur ki, bizim 96-cı ildə ə, torpaq islahatı aparmışıqmdır ilk dəfə, ulu öndərin siyasi qərarı ilə, onun siyasi rəhbərliyi ilə biz torpağın tam olaraq insanların şəxsi mülkiyyətinə verilməsi siyasəti qəbul olunub. Bu konseptual qərar belədir. İndi bu həmin konseptual qərarı biz burada da görürük ki, insanlar məhsuldarlaşdıqsan, orada da torpaqlar insanların mülkiyyətinə verildikdən sonra dövlət bu cür təşviq alətləri ilə Hansı ki insanlar öz şəxsi mülkiyyətçiləri təşviq eləyəcək ki, biz təbii ki, bizim, bizim üçün məqsədə uyğundur dövlət olaraq ki, e, bizim o zonalarda üzümçülük və digər belə e, yaxşı gəlir gətirən meyvə bağları salınsın, genişləndirilsin. Dövlət də öz təşvik alətlərini bəyan eləyəcək. Onu da təbii ki, sahibkarlar, yəni insanlar necə deyirlər iqtisadi nəzəriyyənin tanınmış düşünürlərindən biri kimi, insanlar stimullara reaksiya verir. Biz də onlar üçün zə zəhəri stimulla yaraddıqdan sonra ona uyğun o yeni bağların salınmasını gözləyirik. E, İstədim bir məsələyə də aydınlıq gətirək. Əkin sahələrinin bərpasından biz danışdıq, müxtəlif məqamlara toxunduq, amma e, torpaqlarımız azad olunana qədər biz təbii ki, respublikanın digər ərazilərində əkin sahələri ilə məşğuluq və bilirik ki, torpaqlar müəyyən bir müddətdən sonra dincə qoyulmalıdır Bəli. ki, daha məhsullar olsun. İndi artıq Bu işğaldan azad olunan ərazilərdə biz əkin sahələrinə başladıqda orada bağların salınması, eyni zamanda digər məhsulların əkilməsi bu birsistiqamətdən əkin sahələrimizin daha məhsuldarlığına e, səbəb ola biləcəkmi? Bir, bir mənalı ki, təbii ki, bizim əkin balansımıza orada Aha. 10 minlərlə nektar əlavə sahə daxil olacaq. Bu bir məna iləcək həm birbaşa ərzaq məhsulları, həm ixrac yönümlü məhsulların, həm heyvandarlığın yim bazası üçün Orda çox geniş imkanlar yaranacaq, birmənalı olaraq. Yəni bizim təqribən məcburi köçkün rayonlarından olan vətəndaşlarımız bir var, bu rayonlarda ancaq bunlar da hazır bu rayonların məhsulundan istehlakçıdılar, amma onlar artıq özləri də o rayonlarda kənd təsərrüfatı məhsullarının həm də istehsalçılarına çevriləcəklər. Bu nöqtəyə nəzərdən mən xüsusilə təkrər eləmək istəyirəm. Ət və süd məhsulları və taxıl məhsulları baxımından bizim arzıq balansı göstəricilərimizə yaxşı əlavə olacaq. Orda o ərazilərimizi kənd təsərrifatı bərpulduqdan sonra və eyni zamanda təbii ki, ixrac yönümlü məhsul da sadarladıq ki, pambıq, meyvə, üzüm, tütün barmaq kimi ixrac yönümlü məhsullarımızın da yenə də əlavə istehsal göstəriciləri bu ərazilərin hesabına artmış olacaq bir mənalı. Fəzilətməmmədə sizə təşəkkür edirəm və ümid edirəm ki, qarşıya qoyulan hədəflər 100% tam yerinə yetiriləcək. Bir də studiyamıza qonağ olduğunuz üçün sizə minnətdarlığımı bildirirəm, qeyd qədimlik ki dəvətiniz üçün. Real İnterdə biz ə, əkin sahələrinin bərpası və xüsusən də bu işxaldan azad olan ərazilərdəki əkin sahələrinin bərpası ilə bağlı idi müzakirələr apardıq. Qonağımsa Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsif Fikretzadə idi. Bizdən hələlik bu qədər sizlər real izləməyə davam eləyin.